Salam əziz tələbələrim və dinləyicilərim. Mən rus dili müəlliməsi Şəhla Səfərova. Bu gün yeni bir mövzu, say haqqında sizə məlumat verəcəm. Sizə izah etmiş olacaq. Xüsusilə imtahana düşə bilən və tələbələrə biraz qaranlıq qalan, biraz çətin olan sabirasiyanın içsizliyəsində, yəni toplu saylar haqqında məlumat verəcəm. Əsasən bunun üstündə mövzu bugün sabirasiyanın içsizliyəsində olduğuna görə həm də say mövzusundan, yəni illərlə qəbulə düşə bilən suallar bax budur. Yəni ən çətini də tələbələrə bu qalan say haqqında dərs zamanında mən sizə çox geniş məlumat vermişəm və özünüzdə çox rahatdır. Yəni say mövzusu çox rahatdır. İmej istisyonu Azərbaycan dilində say deməkdir. Что такое имидж стисиона? Имидж стисиона как самостоятельная часть речи обозначает количество и порядок предмета просчёта. Отвечает на вопрос сколько, который и так далее. Yəni say əşyanın miqdarını, sırasını bildirir və neçə nə qədər neçənci sualına cavab verir. Русском языке числительные имеют три разряда, то есть два разряда. Русский линде сайын iki növü vardır. Количественные числительные и порядковые числительные. Yəni miqdar sayları və sıra sayları. У количественных miqdar sayının da özünün есть три разряда. То есть количественные числительные имеют три разряда. Yəni miqdar sayının özünün də 3 növü vardır. Первое целые, yəni miqdar sayı deyilir buna целые. Целые числительные. Və ya miqdar sayında, yəni bir şeyin qədəri, их количество нам известно, bir şeyin qədəri bizə məlumdur artıq. Adından məlum olduğu kimi müəyyən miqdar sayı. На столе 10 книг, stolun üstündə 10 kitab var. Или 100 книг, 100 kitab var. 21 книга, yəni 21 kitab var. 22 книги, 22 kitab var. И так далее. Yəni bir şeyin qədəri ki, artıq bizə, əşyaların qədəri artıq bizə məlumdursa, ona deyilir, целые числительные, yəni müəyyən miqdar sayı. Второй у нас дробные. Bizim ikinci demək, razrədimiz olur drobne числительные, kəsr sayıları. Drobne числительные nədir? Azərbaycan dilində də bunlara kəsr sayıları deyilir. Məsələn, 2-də 1. Azərbaycan dilində məxrəcdən surətə oxunur. Rus dilində isə surətdən məxrəcə oxunur. Adna vtaraya. Əgər biz bu kəsr sayını sözə çevirsək, половина, yarısı, половина, половина və yaxud qısaldılmış formada, qısaldılmış şəkildə pol alınırdı. Yəni, bir şeyin yarısı. 3-də 1. Adna treçə. Yəni, bir şeyin sözlə əvəz eləsək, treç alınır. Və yaxud 4-də 1. Adna 4-də. Əgər biz bunu 4 alınır. Yəni, 4-də 1, bir şeyin 4-də 1 hissəsi. Və sinin 4 hleba, mənə çörəyin 4-də 1 hissəsini verin. 3 bakala sok, soka, например. Mənə, demək, bakalın 3-də 1 hissəsində sokun, düz, 3-də 1 hissəsi olan şirə verin. İtəqda, ili половина hleba, pol hleba dəyəsi, пожалуйста. Mənə bir çörəyin yarısını verin. Və yaxud ki, bir yarım. Bəzən tələbələr paltara sözünü половина sözündən çaşdırırlar. Paltara sözü əslində 1,2-də 1-dir. Kəsir sayı olaraq одно целое, одно второе. Biz bunu sözə çevirsək, alınır полтора. Полтора. Yəni, bu bir yarım deməkdir. Məsələn, gedirik həkimə, həkim deyir ki, принимайте полторы таблетки. Yəni, bir yarım tabletka biz onu qəbul etməliyik. Yarım yox, bir yarım. Ona bu düşür deyə, ona görə müəllimə bunu... Çünki bəzən 150 düşür. Deyir ki, ukajici bu sözlə düşür, paltarasta. Tələbəyə də şərtdə belə deyilir ki, ukajici kaliçisini içsizləni. Paltarastanı görəndə tələbə onu götürmür. Əslində, onu biz rəqəmə çevirəndə 150 alınır. Ona görə biz də bilirik ki, kəsir sayı olaraq paltarasta, məsələn, kəsir sayı olaraq paltara, məsələn, bir şey, 2-də 1 hissəsi. Yəni, kəsir sayı kimi biz bunu götürə bilirik. 150 də sözə çevirəndə olur paltarasta və onu miqdar sayı kimi biz onu götürməliyik. Bu, sizin qısa şəkildə izah edəcəyim sizin üçün kəsir sayıları oldu. Əsasən, bizim dərsimiz bunun üçüncü bölməsi olan sabirasiyanın içsizliyəsindədir. Yəni, toplu sayılardır ki, müəllimə əsasən onun üstündə çox dayanmaq istəyir. Çünki bu tələbələrə biraz geç çatır. Hansısı, hər
həmişə də açıq tipli suallara düşür. Hansı isimlərlə işlənə bilirlər və yaxud ki, hansı isimlərlə işlənə bilmirlər. Bundan danışmamızdan öncə mən sizə çatdırım ki, rus dilində cəmi 9 toplu say var. То есть, в русском языке есть 9 собирательных числительных. Какие они? Икидан башли. Двое, трое, сонлуклар ое, потом четверо, четверо, еро, ага, пятеро, ага, шестеро, ага, семеро, ага, восьмеро. То есть, восьмеро. Ага, девятеро. И десятеро. Бах, беда. Бах, бунлар топлум сайлар адланыр. Двое, трое, четверо, пятеро, шестеро, семеро, восьмеро, девятеро, десятеро. Бах, бунлар рус тилиндә чок дүшә билән, суаллары чок дүшә билән, әсәсән бу топлум сайларды. Бунлар нәйлә иштәнә билер? Они сочетаются с шесветиным, они не сочетаются. Биринчи, бунлар нәләрлә иштәнер, дияр. Чөнки азынан иштәмир, чокнан иштәнә билер. Они не сочетаются с шесветиным женским родом, не сочетаются. Вот это собирательное числительное не сочетается. Яни, бунлар не сочетаются, не сочетаются. Ики нөкте куяк, бир, шесветиным, женским. Aha, qadın cinsinin qabağında heç vaxt işlənə bilmək. Məsələn, sizə bilib gözünüzün qabağında siz bundan çox işləmişsiniz əslində. Sınaqlarda da, dərsdə də, amma yenə də sizin gözünüzün qabağında canlandırıram. Укажите этот ошибку. Yəni ki, hansı bir səhvi göstərin. Orada yazılır, bir variantda yazılır. Трое подруг сидят на скамейке. Əgər biz трое подруг sözünü səhv kimi götürməsək, yəni biz başqa bir variant orada axtarmağa yer qalmır artıq. Çünki женский родun qabağında əgər трое подруг götürmüriksə, demək biz özümüz belə səhv etmiş oluruq. Yəni o səhv variantdır. Biz onu götürməliyik ki, bu səhv variantdır. Heç vaxt qadın cinsinin qabağında toplum saylar işlənmir. Və yaxud ikinci, они не сочетаются средним родом. Yəni, orta cinsin трое окна deyə bilmirik, üç pəncərə deyə bilmirik, трое зеркало deyə bilmirik, yəni üç güzgü deyə bilmirik, çünki onlar orta cinsdədir. Еще они не сочетаются неодушевленным мужским родом. Cansız kişi cinsinin də qabağında трое карандаша deyə bilmirik. Deyirik ki, три карандаша или два карандаша. Buna qədər, bax, bunu bilin. Они не сочетаются. Yəni, onlar, bu toplu saylar bunlarla işlənə bilməz. İsmin qadın cinsində olan isimlərdən işlənə bilməz. Yəni, onların qabağında işlənə bilməz. Orta cinsdə işlənən isimlərin qabağında işlənə bilməz. Cansız kişi cinsində işlənən isimlərin qabağında bu toplu saylar işlənə bilməz. Помните, пожалуйста, bunu yadda saxlayın. Aha, они сочетаются, сочетаются. Onlar işlənə bilirlər. Сочетаются. İki nöqtə buyurun. Aha, одушевленным. Aha, мужском роду. Aha, двое мальчика. Пятеро мальчиков deyə bilirik. Yəni, bu düzgün variantdır. Çünki onlar canlı kişi cinsində olan isimlərin qabağında işlənə bilirlər. Потом, шестрицыным, только, aha, только, который употребляется во множественном числе. Ancaq cəmdə işlənən isimlərin qabağında işlənə bilirlər. Ancaq cəmdə işlənən isimlər hansılardır? Парные предметы, например, брюки, ножницы, например, очки, например, потом шашки, шахматы, вот будни, например, и так далее. Yəni, ancaq cəmdə işlənən isimləri müəllimə sadəcə sizə xatırlattı. Двое брюки, например, deyə bilirik biz. Çünki onlar deyirik ki, пятеро суток, yəni
2 sutka, yəni bilirik ki 24 saat bir sutkadır. Yəni onların qabağında işlənə bilər. Çünki sutki həmişə cəndədir. Çısına primer deyə bilərik, onların qabağında işlənə bilər. Потом они сочетаются ещё с шестицыным общего рода. Общего рода. Aha. Yəni ümumi rodda olan isimlərin qabağında işlənə bilər. Troisi rod, например, sirata deyə bilərik. Yəni sirata общего родадır. Yəni o sözün qabağında işlənə bilər. Общего рода aid olan sözlər hansılardır? Обжора, например, неряха, например, грызнуля, сирота, чистуля, лакомка, например, работяга, трудяга и так далее. Siz özünüz də bilirsiniz. Sonya, например, и так далее. Yəni ismin ümumi roduna aid olan ümumi rodunda işlənə sözlər işlənə bilər. Значит, они употребляются, сочетаются одушевленным мужским родом, шестицыным, который употребляется только во множественном числе, шестицыным общего рода, и еще они обозначают. Обозначают. То есть они сочетаются. То есть они обозначают чисел детенышек животных. Детенышек животных. Yəni heyvan balalarının sayını bildirmək üçün bunlardan istifadə edirik. Например, трое поросят, 3 donuz balası, семеро козлят, 7 keçi balası и так далее. Yəni bunlarla işlənə bilirlər. Bir də müəllim sizə xatırladı. Baxın diqqətlə, baxın və yadda da saxlayın. Çünki bu bizim üçün həmişə qəbula düşən, həm açıq tipli, həm zakrotli, həm qapalı, həm açıq tipli suallara bunlar düşə bilirlər. Потом ещё оба Оба ve обе, her ikisi demektir. Обе, her ikisi. Оба ve обе. Bunlar da собирательный числительный kimidir. Оба sözü, оба, her ikisi. Aha, они вот оба сочетаются с числительным мужского рода и среднего рода. Yəni, oba sözünün qabağında isimlər kişi cinsində və yaxud ki, orta cinsdə olmalıdır. Məsələn, deyirik ki, oba maçka, deyirik, например, oba sını, например, biz deyirik. Yəni, hər iki oğlan, hər iki oğul, sın, oğul deməkdir, itəqdari. Obi isə, obi, o da hər ikisi deməkdir. Ancaq qadın cinsinin qabağında işlənir. Obi, devuşki, itəqdari. Bir də yada saxlayın. Sayda bir roda görə dəyişir. Məsələn, Aden. Aden mursqoy rod. Aha. Aden. Потом одна, одно. Значит, мужской род, женский род, средний род, orta cins. Yəni, bunlar roda görə dəyişir. Один мальчик, одна девушка, одно окно. Yəni ki, bunların qabağındakı sözlər həmin rodda olmalıdır. Два sözündən sonra, два sözündən sonra мужской род və yaxud ki, aha, средний род işlənə bilir. Два мальчика, yenə deyir müəllimə, два мальчика, например, два зеркала, например, два расписания, мы говорим. Bunlardan sonra, два sözündən sonra isimlər мужской род, средний родом родительный падежində işlənir. Две sözündən sonra isə женский род, например, две девушки, две подруги, например, две тетради. Yəni, bu sözlər sonra gələn isimlər qadın cinsinin yəni kalıbda işlənə bilir. Потом, bayaq biz dedik ki, toplu sayılar. Bu toplu sayıların qabağında həmçinin mistemiyalarda işlənə bilir. Нас двое, например, biz iki nəfərik, например. Их трое, например. Их трое. Onlar üç nəfərdir. Vas, aha, четверо, например. Siz dört nəfərsiniz. İli pətro, itəqdari. Yəni, bu mistemeniyaların da qabağında toplu sayılar işlənə bilir. Bax, bu qədər. Bugünkü dərsimizdə mən sizə çalışdım. Ancaq
toplu sayılar haqqında məlumat verim. Bilin ki, toplu sayılar nələrin qabağında, hansı isimlərin qabağında işlənir, hansı isimlərin qabağında işlənmir. Çünki bunu hər siz özünüz müəllimdən xahiş etmişdiniz ki, müəllimə növbəti video çək dərslərdə bu mövzunu bir də danışın ki, xüsusilə toplu sayılar haqqında bizə danışın ki, bu biz onu təkrar-təkrar dinləyək də yadımızda qalsın. Bir də tələbələrin istəyini, xahişini nəzərə alaraq bitmiş, bitməmiş feillər haqqında mən qısa şəkildə sizə məlumat verəcəm. Yəni o onun haqqında da, yəni əsasən düşə bilən, qəbulda işləyə bilən suallar haqqında sizə növbəti dərslərimdə məlumat verərik. Hələlik hamınıza uğurlar arzulayıram. Sağ olun.